bonjour, madame, monsieur. Je m'appelle monsieur Chatmaqash. Je m'appelle Montréal'a gelmişim, Montréal. Montréal şehrinde böyle bir güzel kilise var. Müze kimi faaliyet gösterir. Yani Hristiyan değil iş. Bakın. Bunu yakin ki ben kameranı fırladıp çeksem daha geçen gelir. Şamın kokusu mene uşaqlığımı yadına salır. Qaraçuxurda yaşırdık. Işıklar sönürdü. O vaxtlar yadıma çıxdı. Orada ışıklar tez-tez söndürdüler. Turn back now. Got to leave it all on the floor. Been dreaming of the payoff through the struggles and the trade-offs. Fighting tooth and nail on the way up. Tell them the truth, but they think it's just made up. Music à votre à ma gauche. Alors, je vous informe que le spectacle de 7 heures, pardon, il est complet. Il est resté quelques billets pour le spectacle de 21h. Çox gözəl şəhərdir, Montreal. Montreal mənim çox xoşuma gəlir. Çünki bura daha Avropaya, Avropa sayağı arxitekturası, parkları, nə bilim, arxitektura o üçün belə ləzzətli. Товарищ скрипач, можете сыграть нам наше? Əsl vaxtıdır Montreal gəzintisinin, çünki indi payız sezonudur və ağaclar çox gözəl rənglərə bürünüb, biraz literaturla dənişib mindi. Bəlkə ata minik. Çox gözəl, çox belə ləzzətli. Kafeşkalar, mafeşkalar, restoranlar, binalar və insanlar. Hər şey çox gözəl. Я здесь себя чувствую в своей тарелке. Name, it's a long name. CHA. Yeah, we're gonna be
QA. To be legendary. Yeah, we're gonna be legend. Gonna teach them all a lesson. SH. Bütün dillerde hoş gelmişsiniz yazılıktı. Yine göstereceğim. Demeli Azerbaycan diline en çok okşayan budur. Ama yazılıktı hoş gelmişsin. Ne der? Gelmişsiniz. Hoş gelmişsiniz. Yani gelmişsiniz de hoca. Böyle interesli yazılıklar. Bu hiç olmasa bizim dili okşayan bir dili var. Montreal ümumiyyətli adadır. Montreal'ın etrafında Montreal'ın deməli daha 15 tane ada Montreal sayılır. Montreal deyəndə ki Greater Montreal deyirlər. Necə Greater Toronto area varsa belə də Greater Montreal area var. Burada deməli total ya 15 ya 16 adadır. Bu adalarla birlikdə hamısının əhalisi bir yerdə deməli 4 milyon. 4 milyon, Kanada'nın əhalisi isə 37 ya 38 milyondu. 37. Kaliforniya'nın əhalisi isə sadəcə Kaliforniya ştatının 39 milyon. Yəni burada biraz seyrəylikdir. Adam azdır. Bu da yaxşıdır. Harika qaç, qaç, qaç. Davay, davay, qaç. Yanmak olmaz. Olmaz. Şehri zibirlədilər. Yani ki təmizləyəcəklər dağlarınca. Ha, de təmizləyirlər. Universiti Laval. Ecole de Architecture. Başa düşdünüz ya. Arxitekturun bölməsidir bura. Laval Universitetinin. Без тебя, без тебя. Ne oldu? Durma, başa sal. Taksi şoförü oraya gelmek istiyordu. Ona kulturnu Fransızca başa saldılar ki evet, dur. Uş buradan. Demeli su ilə masaj edirlər. Gördüyünüz kimi. Onun içində hal-hazırda adam var. Suyun naporu onun belini masaj edir. Amma mən onun içinə girməyə risk eləməzdim. Çox maraqlıyım. Aqua masaj. Bu da növbədə duran insanlardır, hamısı gözləyir. Deməli, qaçanlardan birinin ürəyi getdi və görürsünüz nə tər hazırlıqlıdırlar bunlar. İndi daldala verəcək. Nasilkası hazırdır. Və ürəyi gedən xəstəni indi bura yükləyib aparacaqlar. Bu da polis maşınıdır. İndi cəmaata Bakıda yeşka verirlər, bəyəmə verirlər. Buna da bundan düşüb də. Neynəs? Forması, pistoleti. Paskası. Qarnı da yoxdur. Hələ bir fransızca da danışır. Okay. So, Mr. Empire State Building, you're gonna open your legs a bit more. Slowly! Okay,
Monsieur India, close your legs a bit. All right. Əgər imkan olsaydı, yəqin ki, mən Montrealdan başlayardım. Sağ olun. Biraz oraları, ağacları bıçak. Allah şahlaşın bizi ipəlikdən, havanı yalasın sənin külüydən. Allah şahlaşın bizi ipəlikdən, havanı yalasın sənin külüydən. Bu sözü deyərdim